Yaşarda qaldığımız yerdən davam edirik. Bismillah 27-ci sual. Bizə nə deyilir? Deyir ki, 11.2 qram kalium hidroksid suda həll etməklə 200 ml məhlul hazırlanıb. Buna görə də molar qatılığı hesablayın. Deməli, düsturumuz necədir? C bərabərdir nü bölünsün V. Buradan da kiçik m bölünsün böy m vurulsun V şəklində salırıq düsturumuzu. Kiçik m yerinə 11.2-dir. M-in yerinə 56-dır. Həcmin dəyəri 200 ml-dir. Dəyərlər 200 ml-i də litrə çevirmək üçün 1000-ə böləcək. Bu necə 0.2. Qısası biz nə edəcəyik? 56-nı 0.2-yə vurduqda 11.2 eləcək. Cavabımız olacaq 1.27-də. 28-ci suala baxırıq. Yenə də eyni tipli sualdır. Dəyərlər C bərabərdir maddənin sayı fərqli verilib. Kiçik m bölünsün böyük m vurulsun V düsturundan. Kiçik m-in yerinə 40-dır böy M yerinə 200dür. Sonra V-nin yerində də 0.5-dir. Təbii ki, burada da e, deməli ne edəcəyik? Yuxarıda 40 olacaq. 200 də 0.5-ə vurduqda, bu yəni yarıya bölmək deməkdir, 100 e, olacaq burada. 100 olacaq, bəli. Bu da eləyəcəyik 0.4. M8 0.4-dür. Gəli 29-cu suala. 4 mol/l katılıqlı 500 ml məhlulda H2SO4-ün kütləsini qramlarla hesablayın. Deməli, bizə bu dəfə katılığı veribdi. C bərabərdir n bölünsün böy m vurulsun v düsturundan. C-nin qiymətini veribdi 4. 4 bərabərdir kiçik m bilimlilik nə qədərdir? Onsuz da 10-u istəyirik. Böy m-in yerinə 98 olacaq dəyərlər, molekulyar kütlədir. Həcmində yerində olacaq 0.5. Onda burdan da n bərabər olacaq. Deməli 4 vur, * 98 * 0.5. Bu da eləyəcək 0.5-i 4-ə vuranda eləyəcək 2. 2-ni də vuranda 98-ə 196 eləyəcək. 196. Gəldik 30-cu suala. 2 mol X maddəsi suda həll etdirərək həcmi 500 ml olan məhlul almışdır. Məhlul molar qatlığını hesablayın. C = n bölünsün V düsturundan. E, deməli 2 mol. n-ün yerinə 2 qoydum. 500 ml-dir. 500 ml-də e, deməli 1000-ə bölüb 0.5 e, l tapmış olacaq dəyərlər. Bunun eləyəcək 4. Gəldi 31-ci suala. Tam tamı eyni sualdır, sadə rəqəm dəyişikliyi var. C = n bölünsün V düsturundan. n-ün yerində 0. n-ün yerində 3 mol dayanır vəni yerində də 0.6 -da dayanır dəyərlər. Eee bu da bərabər eləyəcək 5-ə. Cavabımız oldu 5. 32-yə baxırıq dəyərlər. Deyir ki, bizə qatılığı 0.2 mol 5 mil sulfat durşu məlumdur. Nəçə qram durşu var? Bu da baxəsində bu tipli vermişdi məsələ. Eee deməli C bərabərdir kiçik m bölünsün böyük m vurulsun v düsturuna istifadə edilib. C-nin yerinə 0.2-dir. 0.2 bərabərdir kiçik m bilmirəm nə qədərdir. Böy M-in yerinə 98-dir. E, Sonra bir də e, 500 ml-dir. Həcmin yerində də 500 ml-dir. Onu da litrə çevirəcəyik, 0.5. Burdan da kiçik M bərabər olacaq. 0.2-ni də 0.5-ə vurduqda 0.1 eləyir. 0.1-i də 98-ə vurduqda e, 9.8 eləyəcək. 32 oldu. 9.8 qram. 33-ə baxırıq dəyərlər 33-cü 33-cü sual şırağı deyibdim. Ora deyicək qatılığı 0.1 olsun. Yəni e, qatığı 0.1 verib həcmi verib, neçə qram qələvi var. Yenə də C = kiçik m bölünsün böyük m vurulsun V düsturuna istifadə edəcək. Kiçik -da e, m yerinə 0.1 dayanır. M-i bilmirik, neçədir? Zaten bizə bunu istəyir. Sonra natrium OH-ın e, böyük m-ini verib 40 Həcmində 250 ml verilib. 2 250 ml-dən litrə çevirmək üçün 1000-ə böləcək, olacaq 0.25. Bu şəkildə olacaq dəyişənlər. Deməli, n bərabər olacaq 1-ə. 30-da cavabımız oldu 1. Gəldik 34-cü suala. Deməli, 3 molyar 400 ml natrium xlor məhlulundan su buxarlandırmaqla 100 ml 6 molyar məhlul alınır. Bu zaman neçəsə mol natrium xlor çökmüşdür. Dəyişənlər, baxın. 3 molyar 400 ml. Burda görək nə qədər natrium ə, xlorid var, neçə mol var. Deməli, bizə C-ni də verir, V-ni də verir. Buna əsasən biz nü-nü tapa bilərik. Nü 1-ci bərabər olur. Nə edəcəm? C = nü bölünsün V düsturudur. Nü də bərabərdir CV. Nü bərabərdir C1 vurulsun V1. Bu da bərabərdir. Nə bərabər olacaq? Deməli, qatılıq veribdi 3 molyar. 3 vurulsun həcmi də Ə 400 ml verib, onu da litrə çevirəndə 0.14 eləyir bu. Bu da nə deyəcək? 1.2 mol. Deməli, birinci halda biri 1.2 mol idi. İndi ikinci hala diqqət eləyək. Nö 2 bərabərdir? Yenə də C2 vurulsun V2. C2-nin yerində dayanır 6 mol. Vurulsun. Həcmin dəyəri 100 ml dayanıb. Dəyərlər. Əgər 100 ml isə, ml-dən litrə çevirəndə 0.1 litr qalacaq. Yəni 1000-ə böldüm deyə. Bu da bərabərincə 0.16 mol. Baxın, öncə 1.2 mol idi, axırda da 0.6 mol qalıb. Deməli nə qədər çökübdi? 1.2-dən 0.6-nı çıxsam 0.6 mol deməli çöküntü baş verib. Burada eyni sual 35-də də, də verilibdi. 35-ci sualda deməli yenə də bunu ayıraq burda. 35-ci sualda deməli nü bir bərabər olacaq. 4 vurulsun 0.5. Mən də 4 vurulsun 0.5 dedim. C1 4-dür ə e, növbə də e, 0.5-dir. Yəni 500 ml-i litrə çevirəndə yenə deyirəm 1000 bölürük. Bu da bərabər olacaq 0.5-i də e, 4-ə vuranda eləyəcək 2 mol. İkinci hala baxaq. Nü 2 bərabər olacaq. Bu dəfə 5, 5, 5 mol yar veribdi. 5-i vuracam 0.13-ə. Bu deyəcək 1.5 mol. Baxın, e, əvvəl 2 mol idi, sonra 1.5 mol qaldı. Deməli belə çıxır ki, 0.5 mol çöküntü baş veribdi cari 36-cı suala dəyərlilər. 36-cı sualda 500 e, ml 0.18 M xlor turşusu üzərinə həmin turşunun 0.14 mol 500 e, ml məhlul əlavə olunub. Alınan məhlulda xlor turşusunun molar qatılığını hesablayın. Bu da belə bir düsturumuz var. C1 V1 üstünə gəlirəm C2 V2 = C son V son. Belə bir düstur var. Sadcə bir şey bilmək lazımdır ki, həmişə Vson bərabər olur V1 + V2. Adətən belə olur. Əslində ə, kontraksiya baş verir, sıxılma baş verir. Tam tamına həcm olmur. Nəysə də amma elə qəbul edirlər. Amma, deməli Cson heç vaxt C1-nə C2-nin cəmi olmur. Gəlin belə elə C1 V1. E, deməli necə olacaq? 0.8 vurulsun bu V1 0.5. 0.5. Üstə gəlim C2 V2. C2-nin yerinə 0.4-dür. V2-nin dəyəri də 500, yəni yenə 0.5-dir. Bərabərdir. C son V son. C sonu bilmirəm neçədir. Amma V sonu bilirəm ki 1000 millilitrdir. Yəni e, 1 litrdir. Çünki ikisini bir yerdə toplamışam. Baxın, C son bərabər olacaq. C son bərabər olacaq. Bunları sadəcə bir-birinə vurub toplayacağıq. 0.8-i 0.5-ə vurduqda eləcə 0.4. Üstünə gəlirəm. 0.4-ü 0.5-ə vurduqda eləcə 0.2. O izdən də bunların cavabı eləcə 0.6. Dəvlər, tamam da burada cavabı tapdıq. Amma bir şey deyim sizə, 0.6. Eee, belə bir qayda var. Əgər görsəsiz, eyni maddənin müxtəlif maliyar qatılıqlı, eyni həcmli iki forması verilibsə və bunlar qarışdırılırsa, yekun molyar qatılıq siz birinci molyar qatılıqları topluyursuz, yarıya bölürsüz, alacaqsınız yekun molyar qatılığı. Baxın indi aşağıdakı e, deməli məsələdə gəlin tam tamına eyni e, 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 e şeyi tətbiq eləyək. Yenə də 500 ml, 500 ml verib və bizə alınan sulfat turşusu məhlulunun molyar qatılığını istəyir. Məlyəşlər toplayaq. Yəni 0.14-nı 0.12-ni toplayaq. Elə 0.26 və yarıya bölək. 0.14 0.12-nı toplayanda elə 0.26, yaradıb öndə ilə də 0.13. Doğru cavabımız oldu 0.337-də. Gələk 38-ci suala, dəyərlilər. Bizə yenə də bayaqki tipli məsələlərdir. Yəni C1 v v üsərlə C2 v2 bərabərliyi hissəson və son düsturundan istifadə edəcəyik. Baxın bizə C1-i də verilibdi. Bu bizim C1-imizdir. Bu gördüğümüz v birimizdi. Bu bizim v ikimizdi. Bu x da bizim s ikimizdi. Sonra bu gördüğümüz v sondu. V V2 son. Bu gördüğümüz iki malyarda s sondu. Yani düsturda bunları yerine koyar. S1, V1, üstüne gelirim. S2, V2, beraber de S son, V son. Belə bir mübarizə düsturumuz var, dəyərlər. C1 və 1, yəni 200, 200 də e, litrə çevirsək 0.12 * 4. Üstünə gəlirəm. 0.4 * x. Niyə 0.4 dedim? Çünki 400-dür, 400-də 1000-ə bölmüşəm. * x bilmirəm nə qədərdir. Bu maliyyə qatılığı bərabər olur 0.16 * 2-yə. Bu şəkildə oldu dəyərlər. Gəl bir hər tərəfə 10-a vurub a çəsiddən azad eləyə. Yəni 2 vurulsun 4, üstünə gəlibəm 4 vurulsun x bərabərdir 6 vurulsun 2. Bu şəkildə olacaq dəyərlər. Biz rahat bir şəkildə hər tərəfi 4-ə ixtisar apara bilərik. Burdan 4 getdi, burdan 4 getdi. Burda da 6 vurulsun 2 e, 12 eləyir. E, burdan da 4-ə ixtisar aparsaq eləyəcək 3, ümumi ixtisar aparsaq 3 eləyəcək. 2 + x = 3-ə. -hə. O zaman x bərabər olacaq 1-ə. 38-də deməli doğru cavabımız oldu 1. 39-cu suala baxırıq. 39-cu sualda bizə nə deyir? Deyir ki, 50 qram X mayesi və 100 sm kub Y mayesi qarışdırıldıqda alınan məhlulun sıxlığını hesablayın. Gəlin belə edək. Məhlulun həcmini və məhlulun kütləsini hesablayaq. Deyir ki, 50 qram X mayesi. X-a bir dənə diqqət eləyin. Əgər 25 qram olsaydı, onun həcminə baxın 50 sm kub olardı. İndi bizə deyir 50 qram. Ə, e, baxın, 50 qram x-ın həcmini gəlin birinci tapaq. 25 qramının həcmi 50dsa, 50 qramının 50 həcmi də baxın, bu qrafikdən mən baxıram, ha. 25 qram olanda, görürsüz, bu isə qramı göstərir, bu isə santimetr kubunu göstərir. 25 qram x olanda onun kütləsi 50 idi. Mənə şərtdə deyir axı 50 qram x. Onda belə çıxır ki, 50 qram x verilibsə, bunun həcmi olacaq buna bir A deyək. A da bərabər olacaq 2 dəfə artıb da, yəni eləcək 100 santimetr kub. A bərabər bu arada bu qram deyil ha mənim hərflərim biraz çəyi bəzər oldu. A bərabər oluq 100 santimetr kub. Sonra eyni şey gəlin y üçün də eləyək. 100 santimetr kub y mayesi. 100 santimetr kub y mayesi. Baxın, y-də vəziyyət necədir? Y-nin Deməli 50 santimetr kub y-in 50 santimetr kub onda kütləsinə baxın 75-dir. Əgər 50 santimetr kub y olsaydı, onun kütləsi olardı 75 qram. Bəs indi bizə şərt daxil 100 santimetr kub verib. 100 santimetr kub. Bu qara günün kütləsi nə qədər olar? Bir B deyək buna. B də bərabər olacaq. Gördüyünüz kimi 2 dəfə artırdı. Yəni 150 qram eləyəcək. Gəlin məhlulun kütləsinə baxaq. Məhlulumuzun kütləsi. Deməli, 50 qram x var, 150 qramda e, nə var? y var. Onda buların kütlələrinin cəmi nə qədər elədi? 150 üstünə gələm 50 elədi 200 qram. Məhlulumuzun kütləsi 200 qramdır. Elhamdülillah. İndi gəlin məhlulumuzun həcminə baxaq. 100 sm³ y var idi. 100 sm³da buna x əlavə elədik. Buların içisinin bir yerdə də həcmi nə qədər elədi? 100 üstünə gəlirəm 100. Bu da elədi 200 sm kub. Dəyərlər bizə nə deyir? Deyir ki, indi biz e, məhlulun nə etməliyik? E, qarşıda sıxlığını hesablayın. Yəni Hesab, məhlulun sıxlığını hesablamalıyıq. Məhlulumuzun həcmi də var, məhlulumuzun kütləsi də var, məhlulumuzun sıxlığını tapmalıyıq. Rho bərabərdir kiçi m bölünsün v m düsturundan. Daha sonra rho bərabərdir də m bölünsün v düsturundan. Ən böyük və düsturla M-in yerində 200, V-nin də yerində 200 daxil olubdu. 200 200 də 200-i 200-də də böləndə 1 eləyəcək. Bu qədər bastı. Gəldik 40-cı suala. 40-cı sualda tam tamına eynisidir. Bizim bu Mübarək Dövlət İmtahan Mərkəzi MN-ni məni əziyyətə salmaq üçün bu misalı yenə də veribdi. Deyir ki, 80 qram X mayesi. Tamam. 80 qram X mayesi. Bizə fikir verin, X-ın 40 qramının 50 santimetr kub olduğunu deyibdi. Əgər 40 qram olsaydı x olardı 50 santimetr kub. Amma 80 qram verdiyinə görə görəsən nə qədədir a qədərdir. A də bərabərdir 2 dəfə artıq, yəni 100 santimetr kub. Alhamdulillah, x üçün bütün parametrləri tapdıq. Keçək y üçün də eyni oyunu çıxardaq. Bəs e, y-nin 100 sm3 y mayesi verilibdi. Olsun, 100 sm3 y mayesi verilibdi. Y-ə bir diqqət eləyin. Y-dən 50 sm3 y verilsə, onun kütləsi 80 olardı. Yəni əgər 50 sm3 verilsəydi, kütləsi 80 olardı. Bədbəxtcə izlədən bizə 100 sm3 verilibdi. Görəsən, bunun kütləsi nə qədərdir? Bir B deyək buna. B-də bərabər olacağıq 2 dəfə artdığına görə 160 qram. Tamam, indi bizə kütlələri veribdi. Sonra nə veribdi bizə? Həcmləri də veribdi. Baxın, kütlələr 80 qram, 160 qram. İkisi birdə nə qədər elədi? 80 + 160 elədi 240 qram. Həcmlərə baxaq. 100, bu da 100. Həcmlər də nə qədər elədi? Demək, kütlə oldu 240 qram. Həcmlər də nə qədər elədi? 100-lə 100-ü toplayırıq, elədi 200 sm³. Bizdən yenə də sıxlıq istəyir, inşallah. Bəli, sıxlıq estir. Sıxlıq da ro bərabərdir m bölünsün v düsturunu öyrə. ro bərabərdir m-i v böləcək, yəni 240-ı 200-ə böləcəyik dəyişərlər. E, deməli 200-ə bölsək 240-ı neçə eləyəc? Acaba e, 1.2-ni nədir? Yox, e, 240-ı 200-ə. E, sistem qarışılandı sistem. E, 1.2. 1.2 eləyəc. Tamam, gəldik 41-ci suala. Deməli, sıxlığını da veribdi. Bəs e, sıxlığı 1.2, sonra sıronda e, 5 litr, 2.5 molyar duz məhlulunun neçə qramı sualov etmək lazımdır ki, 20 faizli məhlul alınsın. Baxın, biz e, nə, nələrdən istifadə edəcəyik, nə alacağıq, gəlin onlara diqqət eləyək. Birincisi, məhlulumuzun sıxlığı və məhlulumuzun həcmi, əslən biz məhlulumuzun kütləsini tapa bilərik. Yəni ro bərabər n bölünsün v düsturundan ro bərabər n bölünsün v. M də nəyə bərabər olar? ro vurulsun v-yə. Tamam, ro-nun yerinə 1.2, v-nin yerinə 0.5. Amma bir şeyə diqqət eləməliyəm ki, burada millilitrlə verilib. Onu da biz 0.5 litri 1 L-ə çevirəcəyik. Bu da nə qədər eləyəcək? 500 millilitr eləyəcək. Ki bu da bərabər olacaq. 1.2-ni də 500-ə vurduqda 600 eləyəcək. Deməli 600 qram bizim məhlulumuzun kütləsidir. 600 qram bizim nəyimizdir? Məhlulumuzdur. Sonra o bizə nə deyir? Deyir ki, bəs e, 0.5 e, indi bu hissəyə diqqət eləyək. Məhlulumuzun həcmi də var. Məhlulumuzun qatılığı da var. Biz bunları əsasən məhlulumuzun məhlumuzdakı maddənin e, mol miqdarını hesablaya bilərik. Tamam, gəl həm onun kütləsini də tapa bilərik. Gəl növbə birbaşa onun kütləsini hesablayaq. C bərabərdir kiçik m bölünsün böyük m vurulsun v. Bu düsturdan istifadə eləyəcəyik. C-nin yerində 2.5 dayanır. 2.5 bərabərdir. M-i bilmirik, neçəsidir? Molyar kütləsi 160 verilibdi bizə. 160. Baxın, bu e, qarışdırmayın ha. Burdakı m şərikdər gəldilər. Ay mən bunu da tapmışıq daha hazır 600. Yox, o məhlulun kütləsidir buradakı kiçik həllolan moddanın kütləsidir. Mən həllolan moddan kütləsini tapmaq lazımdır. 160 vurulsun. E, Digər şərtlər həcm də var, alhamdulillah 0.5 litrdir. 0.5. Buradan da həllolan moddan kütləsi m bərabər olacaq. E, deməli 0.5-i e, 160-a vurduqda neçə edəcəyik? 80 edəcəyik. 80-də 2.5-ə vuraq. 80-ə 2.5-ə uranda 160 200 edəcək. Bu da 200 Deməli həll olan maddəmin, bax bu həll olan maddənin kütləsidir. Bizə deyir ki, məhlula neçə qram su əlavə etmək lazımdır ki, 20%li məhlul olansın. Deməli, omega bərabərdir kiçik m daha sus həll olan bölünsün məhlul vurusun 100. Belə bir düsturumuz var. Omega-nə qiymətini veribdi. Baxın 20% veribdi. 20% bərabər olacaq. Həll olan maddəm 200-dür. Məhlulum 600 idi, amma bura bir miqdarda sual əlavə eləmişəm axı. Onda məhlulun kütləsi olacaq 600 üzərinə gəlirəm x. Bilmirəm nə qədərdir. Vurulsun 100. Bu da mənim üsturma alhamdulillah. İndi nə edəcəm? Bununla bu ixtisar gələcək, qalacaq 10 dəfə. 600 üzərinə gəlirəm x bərabər olacaq nəyə? minə burdan da x bərabər olacaq 1000-dən də 600 çıxacam eləcə 400 deməli 41-də doğru cavabım elə də 400 42-ci suala baxırıq dəyərlər 42-ci sual tam tamına 41-in eynisidir kopyasıdır rəqəm dəyişib sadəcə yenə də 1.2 0.5 baxdı eynisini vermişdi şey hə 1.2 0.5 verdiyini öyrə Ə deməli, bir çox parametrləri biz tapa bilərik. Oy, bunu geri qaytarım. Qo me geri qaytırmısan. Hə, deməli məhlulumuzun kütləsi yenə də 600-dür. 600 qram bizim məhlulumuzun kütləsi var. Niyə? Çünki 1.2 0.5 verilibdi. Tam bayaqçı kimi də daha detallara girmirəm, çox zamanımızı almayaq. Ə tamam, bizim məhlulumuzun kütləsi oldu 600 qram. Aha. Deməli, məhlul bərabərdir 600 qram. Niyə bir daha deyim? Çünki sıxlıq 1.2-dir, həcmdə 0.5-dir. Sonra bizim məhlulumuzdakı, e, deməli, həll olan maddən kütləsini necə tapacağıq? E, C = n bölünsün V düsturunu öyrərim. C = kiçik n bölünsün böyük n vurusun V bu şəkildədir. C-nin yerinə 0.2-dir. 0.2 dalsı 2-dir. 2 bərabərdir kütlə bilmirəm neçədir. E m bizə 120 veribdi. 120 vurulsun. Həcm də bizə 0.5 veribdi. 0.5-i 120-yə vurduqda 60 eləyəcək. 60-ı da 2-yə vurduqda 120 eləyəcək. Deməli m bərabər olacaq 120 qramdır. Deməli hal olan maddəm 120 qramdır. İndi bizə nə deyir? 10 faizli məhlul alınsın. Ameq bərabərdir hal olan bölünsün məhlul vurulsun 100% düsturundan istifadə eləyəcəm. Ameq-ın yerində 10% dayanır dəyərlər. 10 bərabərdir Ə e, deməli, həllulanın kütləsi 120-dir. Məhlulumuzun kütləsi bayaqlar 600 qram idi, amma bir miqdarda deyir su əlavə eləmişik. 600 üzərinə gəlirəm x qədər su vurulsun 100-ə. Dəyərlər bundan bu ixtisar keçsinlər, 12 qalsın yuxarıda qoy. 600 üstünə gəlirəm x bərabərdir 12-nin də 100-ə vuranda 1200 eləyəcək. X də buradan bərabər olacaq 1200-dən 600 çıxsam qalacaq 600. İkincisdə doğru cavabımız 42 də olacaq. 600 Keçək. 43-cü sualımıza, dəyərlilər. 43-cü sualda 100 ml x molyar HCl məhlulu, 200 ml-də 2 molyar natrium hidroksid məhlulu qablardakı sulu məhlullara artıqlaması ilə sink metala əlavə edildilə hər iki qabdan eyni həcmdə hidrogen qazı ayrılır. X-i hesablayın. Dəyərlər, ə birinci də 100 ml x mol biz birincini saxlayırıq. İkincidə gedən prosesləri bir baxaq. Deməli, ikincidə 200 ml 0.2 molyardır. Yəni 0.2 e, bunun həcmidir. V = 0.2 litr. C = 0.2 mol/litr də bunun qatılığıdır. Biz bunun hissə növünü tapa bilərik. Növünü tapırıq. E, deməli, C = nü / V düsturundan nü = C * V. Bu şəkildədir. Buradan da bərabərdir 0.2-ni vuracam 0.2-yə. 0.2-ni vuracam 0.2-yə. Bu da bərabər edicə 0.4 tam mol. Tamam, mənim əlimdə 0.4 mol natrium OH var. 1001 zülümlə zillətinə buna əsaslanıb tapdıq. İndi baxın. Düsturumuz var, daha sonra reaksiyamız. Natrium OH üzərinə gərirəm sink. Burdan nə alınacaq dəyərlər? Burdan alınacaq natrium 2 sink O2 Üzərinə gəlirəm H2. Ki bura da 2 atdım, bu bitdi. Deməli, e, biz buradan nə görürük? Görürük ki, hər 2 mol natrium reaksiya daxil olardsa 1 mol qaz ayrılır. İndi mənim əlimdə 0.4 mol natrium OH var. O zaman ayrılacaq qazın həcmi nə qədər olacaq? Dəyərlər. E, deməli, 0. neçə olacaq bu? 0.0 iki şəklində belə olacaq. Niyə görə 0.2 qədər artıb da? Süzə -də tam 0.2 dəfə artıb ona görə. E, deməli qısası, birinci qabdan ayrılan hidrogenin miqdarı 0.2 mol hidrogen olubdur birinci qabdan. Bizə nə deyir? Qablardakı sulu məhlulun artıqlaması sink metalla təsirə hər iki qabdan eyni həcmdə H2 qaz ayrılır. Deməli burdan da 0.2 mol H ayrılmalıdır. Gəlin onu düsturunda yazaq. Onun düsturunda necə olmalıdır? H xlor, üzərinə daha sonra reaksiyasını yazaq. Sink metali burdan alınacaq. Sink xlor 2. Üzərinə gəlirəm H2. Biz e, bunu bir dənə abra salaq. Bura 2 ata sıx, bitdi. Biz nə görürük? Hər 1 mol hidrogen ayrılması üçün 2 mol H xlor lazımdı. 0.100 2 mol H xlorun da hidrogenin ayrılması üçün 1x e, deyəy bu ona biz. x deyək. X də buradan bərabər olacaq, dəyərli şagirdlər. Nə olacaq? 0,104 mol H olur. Qısacası, həcm verilibdi 100 ml. Baxın, buna V1 və V2 deyək. Deməli V2 = 100 ml, yəni 0,1 litr. Sonra bizə nə verilibdi? Mol miqdarında tapdıq. Yəni n = 0,104 mol. Məndən nə istəyir? Qatılığı istəyir. C-ni istəyir. C bərabərdir nü bölünsün V düsturuna görə. N-ün yerində 0.4, V-nin yerində 0.1, bu da bərabər olacaq 0.4. Keçək 44-cü sualımıza. Buranı bir abra salaq dəyərlər. 44-cü sualda bizə nə deyir? 100 ml. Yenə də baxın eyni tipli sualdır. Sadəcə olaraq 200 ml e, 0.3 molar. Bu da nə deməkdir dərşədlər? E, 0.12-ni 0.3-ə vuranda 0.06 eləyəcək. 0.06 mol natrium OH var. Bu o demək idi. Bax niyə görə deyirəm? Bu gördüyünüz V idi. Bu gördüyünüz də C idi. V ilə C-ni bizə veribdi. Nüvünü tapmaq üçün də CV C/V düsturundan nüvəvärə CV. Baxın ona görə. İndi e, nə olacaq? yenə yəni, sink metali əlavə olunubdur. Yəni yenə də natrium OH üzərinə gəlirəm. Sink metali e, bura 2 atacağıq. Deməli alınacaqdır natrium 2 sink O2 üzərinə gəlim H2 şəklində olacaq. Hər 2 moldan alınacaq. 1 mol 0-dan, 106-dan da avtomatik alınacaqdır. 0.3 mol Səburdan 0.3 mol hidrogen burdan göylərə uçacaq. Avtomatik burdan da eyni miqdarda uçacaq, çünki bizə deyilir hər 1 kubda eyni həcmdə hidrogen qazı ayrılır. 0.3 molda burdan çıxdı. Deməli, ikinci reaksiyada yazaq HCl üzərinə gəlirəm. Sink metali burdan alınacaq. ZnCl2 üzərinə gəlim. H2, 2 bunu qabana 2 atacağıq. Bitdi məsələmiz. Hər 2 mol NaH da NaHCl reaksiyadakı onda 1 mol hidrogen qazı ayrılırdı. 0.3 mol hidrogen qazının ayrılması üçün görəsən nə qədər HCl lazımdır? Avtomatik olaraq dəyərsizlər. Yəni 2 dəfə artıq olacaq. Nə olacaq? Deməli 0.6. Deməli burada biz nə öyrəndik? 0.6 mol HCl varmış burada. 0.6 mol HCl varmış. Bizdən nə istəyir? Deyir ki X-i hesablayın. Yəni bunun qatılığı lazımdır bizə. C bərabərdir nü bölsün V düsturundan. N-ün yerində 0.6 dayanıbdı. Həcmin yerində 0.1. Niyə? Çünki 100 ml-dir. 0.1. Bu da eləyəcək, e, deməli 0.16 44-cü sualda.